uzun bir yoldu. Bu yol galebe yapardı. Bu yol Azerbaycan'ın arazi bütünlüğü ve devlet süverenliğinin berpasını yapardı. Bu şehadet ve gazavat yolcularının yoluydu. Bu yol yalnız Azerbaycan'a ait değil. Bu yolun ebedi yoldaşları var. Bu yol Azerbaycan'ın müstəqilliyinin, dövlət süverenliyinin, ərazi bütövlüyünün içindən keçir. Bu yolda on minlərlə şəhid verdik, on minlərlə yaralımız oldu. Bu yollar bizi Şuşaya və Xocalıya, Əsgərana və Xankəndiyə aparır. Bu yollara qulaqlarımızı dayasaq, eləcə sakit dayanıb dinləsək, o qədər səs eşidərik ki, yoxlayaq. Bax bu səs Xocalı soyqırına məxsusdur. Helikopterin mühərrikinin küyü, uşaqlı, böyülü, kişili, qadınlı, gülələnmiş, işgəncə altında qətlə yetirilmiş, qaçıb canını qutarmaq üçün qarlı çöllərə səpələnmiş, yolda izdə donaraq ölmüş insanların meyitlərinin fonundakı hönkürtü. Yol gedir və biz Şuşanın süqutunu eşidirik. Mayın 9-unda ermənilərin Şuşanı kütləvi şəkildə bombardıman etməsini eşidən kimi Müdafiə Naziri Mavininin təşkil etdiyi vertolyotla Qubadlıya uçduq. Saat 3-də Bakıdan gəlmiş amonçularla birlikdə Qubadlıdan birbaşa Şuşaya yollandıq. Şuşaya çata-çatda... Yol gedir və biz Laçı məğlubiyyətinin səsini eşidirik. Yol boyu məğlub Kəlbəcərin fon səsini eşidirik. Bu tərkdə? Bu kənddə. O gözəl görünməli şəhərdir. Heç kəs yoxdur. Hər tərəfi kənddə bir fəsər olsun. Mən Qazadır, qazadır, bunun adası. Yox, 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 Azərbaycanın azadlıq, müstəqillik, Süverenlik yolun o başına qayıdarkən bu səsləri eşidirik. Ola bilsin ki, bütün bunları ilk dəfə deyirəm, amma vətənin işğaldan azad edilən, terrorçulardan təmizlənən, istənilən güşəsinə gedərkən hər dəfə bu səsləri eşidirəm. Fərqi yoxdur, maşınla gedirəm ya helikopterlə. O səslər məni rahat buraxmır. Hə, bugün qiyamdan, xəyanətdən, terrordan və terrorçulardan təmizlənmiş Qarabağa beləcə rahat, avtomobilin sadəcə mühərrik küyü, bizim yol boyu danışığımız, Rübabə Muradovanın şimallı, canublu bütöv Azərbaycan səsi altında gedirik. Amma bu melodiyanın arxa fonunda, lap alt qatda mənim eşitdiyim haray, fəryad, inilti səsi, sədası, uğultusu var. Və indi bu yolu bilsəm də başqa boyda buxunda, başı uca, alına çıx gedirik. Bu yolu gedərkən eşitdiyimiz səslər isə dirilişin, əbədiyyət saatının geri sayımıdır. Dünyadan gedənlər bizə qoşulub geri dönürlər. Diriliyə öz ilkinliklərinə qayıdırlar. Bəzən mənə elə gəlir ki, bizim ictimai ürəyimizə, ictimai şuurumuza elektroşok vermək lazımdır. Bunu ona görə eləmək lazımdır ki, qəflətdən ayılaq və qazandığımız qələbənin miqyasını sona dək anlayaq.
Azərbaycana və Azərbaycanla nəyin baş verdiyini bir böyük proses olaraq İlham Əliyev anlayışını, mahiyyətini dərk edirik. Məsələn, razılaşaq ki, bu saat Azərbaycan öz tarixinin yeni formasiyasına qədəm qoyur və o formasiyanı da məhz İlham Əliyev yaradır. Bu, hətta Müzəffər Ali Başkomandanlıqdan, dövlət başçısı olmaqdan daha artıqdır. Bu, yaradıcılığın, baniliyin başqa səviyyəsidir. Bu gördüklərimiz təkcə bir tikilinin təməlinin qoyulması deyil. İlham Əliyev daha böyüyünü, daha genişini, daha nəhəngini qurur. Beləliklə, Azərbaycanın 1-ci Respublikası 1918-ci ilin 28 mayından 1920-ci ilin 28 aprelinə dək olan dövrə əhatə eləyir. 2-ci Respublika Sovet Azərbaycanına aiddir. 1920-ci ilin 28 aprelindən SSR-nin süqutuna 1991-ci ilin dekabrına qədər. 1991-1993-cü illəri qarışıq pərakəndəlik və hərc-mərclik hətta Azərbaycanın parçalamağa başladığı zaman hesab edilir. Ona görə də o zaman arealını sadəcə Respublikanın bir quruluş olaraq sıradan çıxmağa başladığı dövr sayıram. Ulu Öndər Heydər Əliyevin baniliyi ilə 1993-cü ilin 15 iyunundan başlayan və 2003-cü ilə dək davam edən müddət Azərbaycanda 3-cü Respublika dövrüdür. İlham Əliyev 4-cü Respublikanın banisidir. 2003-cü ildən başlayaraq bugünə dək onun gördüyü işlərin, göstərdiyi fəaliyyətin adı və məzmunu belədir. Respublika yaratmaq. İlham Əliyevin zamanında ərazi bütövlüyü və dövlət suverenliyini bütünlüklə bərpa etmiş Azərbaycan tarixinin ən qüdrətli çağlarını yaşayırıq. İndi 45 günlük savaşdan sonra yeni 4-cü Azərbaycan Respublikasını quran Prezident İlham Əliyev nəinki Sovet rəhbərləri Lenin və Stalinin, eləcə də Rusiya imperiyasının bacarmadığı ədalətli tarixi reallığı formalaşdırıb. 30 illik işğaldan sonra 20 sentyabr müraciətində Azərbaycan rəhbəri uzaq paytaxtlara səslənərək əlinizi Qafqazdan çəkin söylədi. Gürcü və erməni xalqının da onların qatı millətçi faşist təmayüllü qüvvələrindən ayırdı. Xarici müstəmləkəçilərə qarşı bütün Qafqazlı xalqların vahid lideri kimi çıxış etdi. Bəli, müharibələr əbədi ola bilməz. Daimi militarizm ideologiyası ilə yaşamaq çox təhlükəlidir. Onda qərb dövlətləri İrəvanda hərbi baza quracaqlar, ardınca NATO gələcək və Qafqazı Əfqanistana çevirmək istəyəcəklər. Biz Kaçaryanın birgə yaşayış mümkün deyil, şuarına zərbə vurmalıyıq. Ölkə rəhbəri sadə erməni əhalisi ilə problemimiz yoxdur, dedi. Qalib dövlətin davranışı belə olur. Ermənistan 90-cı illər qələbəsindən sonra millətimizi aşağıladığına görə layiqli cəzasını aldı. Biz isə sülh təklif eləyirik. Reinteqrasiya yalnız Xan kəndinə yox, bütün Qafqaza gərəkdir. Qərb üçün fərqi yoxdur. Kim qalib gəlib? Onlara daimi sarsıntılar gərəkdir. Paşinyan son parlament saatında dedi ki, məğlublar gedib Boston və Parisdə özlərinə tərəfdar toplasınlar. Erməni başnazir bununla əsrlərdir. Düşmənçiliyə investisiya qoyan iki dövlətə, Amerika və Fransaya sığınan Daşnaksunun daxildə dayaq tapa bilmədiyini ifşə elədi. Bəli, tarixdə ilk dəfədə erməni kilsələrinin də vahidliyi pozulub. O cümlədən Rusiya erməniləri Amerika və Fransada yaşayan soydaşlarından ayrılıblar, parçalanıblar və hətta Azərbaycanın mövqeyini müdafiə eləyiblər. Belə tarixi fürsətdə dövlətimizin yüksək rəsmiləri Xankəndi və Xocavənddən evakuasiya edilən sakinləri geri qayıtmağa çağırır. Biz cinayətkarlara cəza versək də qələbə üzərində birgə yaşayış qurmağa çalışırıq. Əks halda böyük qayıdışa və daimi müharibələrə dövlətin maliyyə və insan resursu çatmaz. Müqəddəs şəhidlərimizi uca tutaraq, qəhrəman ordumuzla qürur və fəxarət duyaraq, qan yaddaşımıza sadiq qalaraq, çox millətli bir dövlət kimi məzarlıqları deyil, kommunikasiyaları və yolları genişləndirmək, Qafqazda hamının dinçlik tapdığı vahid evi tikməliyik. Son 100 ildə ermənilərin dünyada qurduğu soyqırım infrastrukturunu söküb bölgəmizə sülh gətirən İlham Əliyevdir. Beləliklə, bir liderin gerçək məzmunu, layiq olduğu dəyər dəqiq təsbit edilməlidir. Azərbaycan 4-cü Respublika kimi bütünlüklə yenidir. 2020-ci ilin noyabrı, 2023-cü ilin apreli, 2023-cü ilin sentyabrını isə Respublika yaradılışının başa çatılma tarixləri hesab eləmək olar. İlham Əliyevin banisi olduğu 4-cü Respublika özündən əvvəlki 3 quruluşdan həm də bir çox ciddi tarixi fərqlərlə seçilir. 4-cü Respublikanın banisi İlham Əliyev nəinki ərazi itirmədi, əksinə torpağımızı bütövləşdirdi, müxtəlif tarixi dönəmlərdə əldən verilmiş vətən hissələrini geri qaytardı, yerinə qoydu və Azərbaycan məhz İlham Əliyevin yaratdığı
4. Respublika zamanında öz ərazi bütövlüyünü və dövlət suverenliyini tam bərp elədi. Qondarma rejimin özünü prezident və sair adlandıran başçılarının həbs edilməsi isə yalnız Ermənistana yox, dünyadakı bütün separatçı düşüncələrin düşərgəsinə zərb oldu. 4. Respublikanın öz tarixi tələbləri, şərtləri və şəraiti olacaq. Məsələn, prezidentin xüsusi nümayəndəlik institutu kimi tam yeni idarə etmə aləti, mahiyyətcə tam yeni energetika, yaşıl və ağıllı, rəqəmsal və süni intellektin günümüzə tətbiqi, sosial, xüsusi təyinatlı respublika sistemi, 4. Respublikanın iqtisadi və siyasi pasportunda bunlar yazılıb. Əlbəttə, uzun illər məğlubiyyət altında yaşamaq səbəbindən məğlub abhavaya alışanlar, qılafını, qabını və qafasını dəyişmək istəməyənlər var. Elə ona görə həmin o bir obuc qürur defisiti yaşayanlar tarixi qələbəyə, gözlənilmədən tərkib hissəsinə çevrildikləri qüdrətli bütövləşmiş dövlətdə özünü qürbətdəki kimi hiss eləyir. Gözünü açıb tariximizin ən uca yerindən aşağı baxmağı qorxurlar. Üzdə cıdır düzündədirlər, içəridə çadır düzündə. Üzdə bayrağımızın hilalına, içəridə isə çadır keçmişimizin üstündəki bu ay tikəsinə tapınırlar. Bugün öz qalib dövlətinin uğurunu tərənnüm etməyə, ona tarixinin ən möhtəşəm qalibiyyətini yaşadan İlham Əliyevə, 4. Respublikanın banisinə minnətdar olmağa liyaqəti, Azərbaycanın zəfərindən qürələməyə cəsarəti də ona görə çatmır. Çünki məğlub Azərbaycanın vətəndaşı olaraq o xəcalətin, o miskinliyin içində ilişib qalıb. O məkana və zamana artıq özünə vətən kimi yaratdığı, vətəndaşı olduğu əskiliklər mühitinə qayıtmaq üçün darıxır. Etiraf eləyək, uzun müddət xəcalət rentabelli olub, hətta mentalitetimizin bir hissəsinə dönüb. Bugün qüdrətimizi bizə bağışlamayan dövlətlər, bizi bir zamanlar ölkədən xaricdə məhz yazıq görkəmimizə görə yuxarı başa keçiriblər. Bu hətta bizim xoşumuza gəlməyə başlamışdı. Gəlin, bunu da etiraf eləyək. Azərbaycan möhtəşəm qələbə ilə ərazi bütövlüyünü də, şəxsiyyət bütövlüyünü də bərpa elədi. Amma hələ də bəziləri özünü sıxışdırdığı kiçik vətəndaş qabından çıxmaq istəmir ki, istəmir. 20%-siz məkanımızın və o qədər də çatışmaz zamanımızın içinə özlərini zorla elə soxublar. Burada vücudlarını, mənəviyyatlarını deformasiyaya elə uğradıblar ki, geri qayıtmaq, öz əvvəlki hallarını bərpa eləməkdən ötürü əziyyətə düşmək istəmirlər. Bu yalnız insan səviyyəsində baş vermir ki. Bir sıra dövlətlər də yeni Azərbaycanla, 4. Respublika ilə barışa bilmir. Yaxın tarixin zavallı Azərbaycanın qüdrətlənərək Fransa, Birləşmiş Ştatlar, Rusiya, Britaniya kimi ölkələrlə rəqabət gücü əldə etməsini Avropada, dünyada qazandığı yeri ona bağışlaya bilmirlər. Elə Avropa parlamentinin son pristupu Azərbaycanın yeni imici, yeni hədəf və yeni məqsədləri ilə bağlıdır. 4. Respublikanın qurucusu İlham Əliyev Fransaya artıq neçənci dəfədir başa salmağa çalışır ki, bu bir başqa dövlətdir, başqa respublikadır. Onunla hesablaşmaq lazımdır. Ona münasibəti dəyişmək lazımdır. Biz kodumuzu dəyişmişik və kod yalnız öz əlimizdədir. İlham Əliyev hər dəfə Fransaya yerini göstərir. Bir gün düşənbədə Azərbaycanın nümayiş etdirdiyi xoş məramı baxmayaraq, Praqadakı görüşdən demək olar ki, bir həftə sonra Fransa prezidenti təhqiramiz, qəbul olunmaz, yalan və təxribat xarakterli bəyanatlarla çıxış etdi. Bu bəyanatlar mətbuatda var, hər kəs onları görə bilər. Böyük ölkənin prezidentinə küçə leksikonundan istifadə etməyin nə dərəcədə siyasi nəzakətə uyğun olmasını qoy, Fransa ictimaiyyəti müəyyən etsin. Biz isə öz tərəfimizdən belə bəyanatları qəti surətdə pisləyirik, rədd edirik və bundan sonra Fransa hökumətinin belə münasibəti çərçivəsində Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması işində Fransanın hər hansı rol oynamasının heç bir mümkünlüyünü görmürük. Bir gün qoşulmama hərəkatının tribunasında Fransanı faş eləyir. Özünü yalandan insan haqlarını və beynəlxalq hüququn müdafiəçisi kimi qələmə verən Fransa hələ də digər ölkələrin daxili işlərinə müdaxilə edir. Fransa qoşunların bu yaxınlarda Mali və Burkina Faso'da çıxarılması onun Afrikadakı amansız neokolonializm siyasətinin uğursuzluğa məhkum olduğunu bir daha göstərdi. Təəssüf ki, Fransa Azərbaycanın Qarabağ bölgəsində erməni separatizmini dəstəkləyərək geosiyasi rəqabət, xarici
Hərbi mövcudluq və orientalizm müstəmləkəçilik siyasəti ilə Cənubi Qafqaz regionunda eyni mənfur təcrübəni tətbiq etməyə çalışır. Fransa Frankofoniyada Azərbaycana qalib gəlməyə çalışdı, bacarmadı. Laçın yolunda dayanan spaykalara qoşulub təhdid və təzik karvanı göndərdi üstümüzə, sonra da sürdüyünü yaladı. Qarabağda separatçı rejim artıq yoxdur. Özü-özünü bıraxıb, amma Fransa hələ də cəhənnəmə vasil olub getmiş oyuncaq rejimlə imzaladığı kağız kuğuzu gözünün üstə saxlayır. Yoxdur artıq Dağlıq Qarabağ, yoxdur bu rejimin hətta müqəvvası belə yoxdur, amma Fransa meyidi dolabda saxlayır. Baxın, adam nə qədər Fransa olmalıdır ki, bütün bunlardan sonra Azərbaycan prezidenti ilə bir masa arxasında oturmaq istəsin və bunu haqlı olaraq özünə sığışdırmayan Azərbaycana hələ bir irad da bildirməyə kişiliyi çatsın. Bilə-bilə ki, Azərbaycan və Türkiyə bir-birisiz heç yerdə mümkün deyil. Bir yox, 100 belə kağız parçası da qəbul eləsinlər. Azərbaycan artıq öz xarakterini tanıdıb. Heç olmasa İran Respublikasından öyrənsinlər. Molla qardaşlarımız da uzun müddət əsəbləşirdilər ki, Azərbaycan onların arzuladığı kiçik Respublika ciyəz deyil. Amma o heç olmasa sonda anladı ki, ermənilərin yanına düşüb səhv tərəfə adımlayırmış və haqq yoluna qayıtdı. İran göstərmək istəyir ki, yumşalıb, hətta səfirliyimizə terror hücum eləmiş şəxsi edam eləyəcəyi ilə Bakını sakitləşdirmək istəyir. Biz əlbəttə bu yumşalmanı qiymətləndirir, amma onu da bildiririk ki, Azərbaycanın İrandakı səfirliyində terror aktı törətmiş cinayətkarla bağlı vəziyyəti izləyirik. Tehran deyir ki, cani edam ediləcək, amma şəxsən mənim ötürü işin əsas tərəfi edam deyil. Bizə maraqlıdır. Hökmdə cinayət faktı necə adlanacaq? Qətil yoxsa terror? Budur əsas sual. Azərbaycan qətil yox, ədalət istəyir. İlham Əliyevin məqsədi yalnız özü, öz maraqları deyil. O, bütün müsəlman dövlətlərinin mənafiələrinin tərcümanı missiyasında çıxış edir. Elə buna görə də bəzi ərəb siyasətçiləri İlham Əliyevin məşhur Səlahiyyətin Eyyubi ilə müqayisə edirlər. Yadınızda olmalıdır, biz bir dəfə bu barədə danışmışdıq. Deməli, işğaldan azad olunmuş ərazilər ilk səfərlərimizdir və bu səfərlər zamanı media nümayəndələri arasında ərəblər də var idi. Onlar təkcə bizim üçün yox, elə müsəlman dünyasının, o cümlədən və bəlkə də xüsusilə ərəb dünyasının yerinə qürurlanır, sevinirdilər. Aralarında eləsi də var idi ki, bərk köyrəlmişdi, qəhər boğurdu. Tez-tez çəkdiyi bir adı isə aydındır ki, tərcüməçisiz də anlamaq olurdu. Səlahəddin Eyyubi. Ərəb jurnalist bir müsəlman kimi qürurla İlham Əliyevin adını Eyyubi ilə yanaşı çəkirdi və sonradan bizə izah elədilər ki, bu həmkarımız İlham Əliyevin müqəddəs Şuşa başda olmaqla Qarabağı erməni faşizmindən azad etməsini, Səlahəddin Eyyubinin müqəddəs Qüdsü səlibçilərdən azad etməsi ilə eyniləşdirir. Səlahəddinin azad etdiyi Qüds belə görünürdü. İlham Əliyevin azad etdiyi Şuşa isə belə görünürdü. Səlahəddin Eyyubi səlibçilərdən qisas almayacağını bəyan edirdi. Onlara aman və mərhəmət vəd edirdi. Baxmayaraq ki, səlibçilər heç kimə rəhm eləməmişdilər. Никто не пострадает, Бог свидетель. Христиане вырезали всех мусульман, когда взяли город. Я вам не стану мстить. Я ведь Салахаддин. Салахаддин. Elə İlham Əliyev də faşist ermənilərdən qisas almayacağını bəyan edirdi. Müharibənin başa çatmasına hələ 10 gün var idi. Qalib gələcəyinə heç bir şübhəsi olmayan Əliyev ermənilərə aman, birgə yaşayış, rifah və vətəndaşlıq haqqı tanıyırdı. O zaman hələ Dağlıq Qarabağ ifadəsi də var idi. Dağlıq Qarabağda yaşayan ermənilər bizim vətəndaşlarımızdır. Azərbaycan xalqı da tolerant xalqdır. O insanların günahı yoxdur. Kimin günahı var, o cavab verir. Və mən demişəm ki, Azərbaycan xalqının qanı yerdə qalmayacaq və qalmır. Və bu döyüşlərdə son bir ay ərzində Xocalı soyqırımını törədən cinayətkarlar artıq məhv edildi. Ədalət zəfər çaldı. Qüdsü azad edən Eyyubi deyirdi, mən Səlahəddinəm. Bizim Qüdsü, Şuşamızı azad edən şəxs isə deyirdi, mən İlham Əliyevəm. Bugün bizim müharibəmiz, İkinci Qarabağ müharibəsi dünyanın aparıcı ölkələrinin hərbi məktəblərində öyrənilir.
Biz 21. əsrin müharibəsini aparmışıq. Düşməni məhv etmişik. Erməni ordusu yoxdur, biz onu məhv etmişik. Və bugün Novruz bayramını Cıdır düzündə qeyd edərkən qürur hissi ilə deyirəm. Şuşa sən azadsan, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır. Bax elə bu qalib məqamına görə Azərbaycan Ərəb Liqasının sammitinə fəxri qonaq kimi dəvət edilmişdi. Səmim Ərəblər İlham Əliyevdə həm də öz Səlahəddin Eyyubilərini görürdülər. Çünki Əliyev təkcə faşist ermənilərə yox, həm də səlibçilərin varislərinə qalib gəlmişdi. Həm, İlham Əliyev qisasçı deyil. Amma bu o demək də deyil ki, cinayətkarları cəzasına çatdırmayacaq. Məsələn, 31 ildən sonra Xocalıya qayıtmışıq. Nə görürük burada? Azərbaycan xalqının bütün ağrılarının, dərdlərinin paytaxtı olan bu şəhərdə, Xocalı soyqırımının törədildiyi yaşayış və ya ölüm məntəqəsində erməni separatçıları narkotik plantasiyalar yaradıb. Bunu əlbəttə qəsdən eləyiblər. Çünki onlar yaxşı bilirdilər ki, Xocalı Azərbaycan üçün elə məscid qədər, məbəd qədər müqəddəsdir. Elə ona görə də məscidi Donuzxanaya çevirdikləri kimi, soyqırım məkanında canını qoymağa yer tapmayan ruhlarımızın narahat dolaşdığı müqəddəs Xocalıda da narkoplantasiya salıblar. Təbii ki, bunu eləyənlər tapılıb, cəzalandırılmalıdır və cəzalandırılacaq. Bu həm də Azərbaycan vətəndaşları kimi ilk adımlarını atmağa hazırlaşan ermənilərin gələcəyi namini edilməlidir. Yəni, tarixdə o qalmalıdır ki, bunu edənlər bütün erməni xalqı yox, bir separatçı güruh idi. Bağışlamaq böyüklükdür əlbəttə. Yeni Respublikanın əsas tələblərindən biri də tolerantlıq, birgə yaşayışdır. Biz böyük tarixi qələbə qazandıq və artıq qalib dövlət kimi məğlub etdiyimiz Ermənistana bəzi məsələlərdə köməklik göstərməliyik. Biz rəsmi qaydada Amerika Birləşmiş Ştatları, Kanada, Fransa və Argentina və İrana müraciət etməliyik ki, biz sizin sevdiyiniz ermənilərin Qarabağda qalıb yaşaması üçün hər cür təminatı verdik. Sadəcə onlar Azərbaycan vətəndaşı kimi yaşamaq istəmədilər. İndi onlar iqtisadi cəhətdən sıxıntı içində olan Ermənistan üçün yük olmasın deyə, onlara öz ərazinizdə daimi yaşamaq üçün sığınacaq verin, vətəndaşlıq verin. O halda həm də Ermənistanın sülh müqaviləsi imzalamasına və Zəngəzur dəhlizinin açmasına böyük töhfə vermiş olarsınız. İkinci vacib məsələ vətəndaşlıq məsələsi ilə bağlıdır. Bildiyiniz ki, bizim Konstitusiyanın 52-ci maddəsində göstərilir ki, Azərbaycan ərazisində doğulmuş hər bir şəxs Azərbaycan vətəndaşı hesab olunur. Və Qarabağda doğulmuş hər bir şəxsin bu şansı əldə etmə imkanı var. Sonradan köçülmüş insanlara bu aid edilməməlidir. Və eyni zamanda bizim Qərbi Azərbaycan icması kompakt şəkildə orada olan ayrı-ayrı kəndlərin, sakinlərinin Ermənistan vətəndaşı olması üçün müraciət etməsi vacibdir. Bu, bizim diplomatiyamız üçün olduqca vacib material olacaqdır. Ermənilərin vətəndaşlıq məsələsini manipulyasiya etməməsi üçün çox vacib addımdır və nə qədər çox sayda belə bir müraciətlər olsa, bu bizim işimizə hesab edirəm ki, xeyri dəyəcəkdir. Üçüncü, Azərbaycan ərazisində iki sülh məramlı qüvvə var. Biri Rusiyanın sülh məramlı qüvvəsidir, bu Qarabağdadır. Biri də Bakıda Milli Şura adı ilə Amerika Birləşmiş Ştatlarının, Kanadanın, Fransanın və Ermənistanın sülh məramlı kontingentidir. Sayları da təqribən eynidir. Və indi də bu qüvvə digər özünün rəqibi olan Rusiya sülh məramlı qüvvələrinin çıxarılması məsələsini sonuncu vacib arqument kimi səsləndirməyə başlayıblar. Mən hesab edirəm ki, artıq Qarabağda qələbəmizdən məyus olan bu qüvvə özü Azərbaycan siyasətindən çıxmalıdır və onun ardınca sonra Rusiya sülh məramları vaxtı çatanda çıxacaqlar. Və bunu manipulyasiya etmək əslində böyük yenə də Azərbaycan üçün badalaq gəlmək, angəl yaratmaq vasitələrindən biridir. Dördüncü təşrim odur ki, qalib dövlət bir də təqviminə görüb, dönüb geri baxmalıdır. Mən hesab edirəm ki, Azərbaycan təqvimində olan bütün matəm günləri çıxarılmalıdır. Qalib dövlətin ancaq qələbə günləri olmalıdır. Matəm günəsində bizdə saysaq 27 apreldə matəm günüdür, 31 mars soyqırımı da matəm günüdür, onlar da o birindən maşdabına görə fərqli deyil. Amma bu günlərin çıxarılması barədə düşünməyimiz lazımdır, daha yeni bir eraya başlamamız üçün. Amma dəqiqləşdirək, bu təşəbbüs heç də millət vəkilinin tarixi unutmaq çağırışı deyil. Burada tarixin ağlaşma ilə, başına dövmə ilə ya da saxlanmasına etiraz edilir. Bu, vərdişdən imtinaya çağırılır. Tarix matəmlərlə yox, düşünüb nəticə çıxarmaqlarla xatırlanmalıdır. Yeni Azərbaycan,
4. Respublika, xüsusilə indi, bütün imkanlarını səfərbər edərək, Azərbaycan üzərinə gələnləri nəzər alaraq, bəzi qeyri-populyar addımlara getməlidir. Məsələn, xaricə yaltaqlanan, yalla tağlanan da demək olar, dırnaqarası soydaşlarımız arasında da kimlərisə tapırlar. İlham Əliyev Qarabağ alsa, köpəyi oğuluyam qulağımı kəsir, tay qulaq kəsəcəm. Köpəyi oğuluyam tay qulaq kəsəcəm. İnanın mən. Nəsə, nəinki Qarabağ, bir rayonu belə ala bilsə, tay qulaq kəsəcəm. Belə navətənlərin qarşısına biz Kevin media ilə çıxırıq. Qarabağ uğrunda döyüşən, başqa döyüşçülərdən qətiyyən geri qalmayan Kevin. Futbola əyləncə kimi baxan adamam. Hər oyundan zövq almaq üçün meydana çıxıram. Amma xüsusi bir oyunu, Liga ilə Varşavadakı maçı qeyd eləyərdim. Təzə gəlmişdim komandaya, amma ölkə və klub üçün önəmli anlar idi. Müharibə gedirdi. Yeni olsam da bu anları çox gözəl başa düşürdüm. Möhtəşəm bir maç keçirməliydik. Həmin dönəm heç kim Azərbaycana gəlmək istəmirdi. Biz isə birinci dəqiqədən hamımız bilirdik ki, nə üçün və kim üçün oynayırıq. Özümü azərbaycanlı kimi hiss edirdim. Hətta maç bitdikdən sonra göz yaşlarımı saxlaya bilmədim. Həmin qarşılaşmanı 3-0 hesabı ilə qalib bitirdik. O zamanlar əgər hansısa azərbaycanlı mağazaya gedə bilmirdisə, internetdən istifadə edə bilmirdisə, mənim də imkanım yox idi. Bu ölkənin vətəndaşı kimi ümumi apavanı hiss edirdim. Oyunun Qarabağ və Azərbaycan üçün əhəmiyyətinin fərqində idim. Beləliklə, qarşımızda iki insan tipi var. Həmkarım Emin Səfərovun sözləri idi isə, biri Azərbaycandan gedən, Azərbaycana ləkə gətirən dırnaqarası azərbaycanlı, o birisi isə Azərbaycana gələn və azərbaycanlaşan əcnəbi. Azərbaycanı vətən kimi sevməyi ləyaqətli qonaqdan da öyrənmək olar. Utanmaq, dərs götürmək üçün ciddi əsaslar var. Azərbaycanın səsi, məsələn, Fransa prezidentinə əbləh sual verib, onu Azərbaycana qarşı qısqırtmağa təhrik etməməlidir. Azərbaycan mediasının səsi, sualı, tərzi xaricdə belə olmalıdır. Həmkarımız Fikrət Doluxanov kimi. Avropa Parlamenti Azərbaycana qarşı qətnamə qəbul edib. Orada stat, insan və beynəlxalq hüquqlarının kobul şəkildə pozulması, əsassız hərbi hücum, Ermənistanın konstitusiya quruluşuna qarşı hücum və s. məsələlər qeyd olunub. 30 il əvvəl 1 milyon Azərbaycanlı Ermənistanı və Qarabağı tərk etmək məcburiyyətində idi. Onların qalmaq ya getmək seçimi belə yox idi. İnsanlar dağlardan və meşələrdən keçərək qaçdı. Çoxları soyuqdan həyatını itirdi. Həmin dövrdə Avropa Parlamentinin belə qətnamələr qəbul etməsinin şahidi olmadı. Amma indi Avropa Parlamenti Ermənistanın adından fəal şəkildə çıxış edir. Avropa Parlamenti 1 milyon Azərbaycanlının hüquqlarını qorumaq üçün nə etdi və niyə indi bu qədər aktivdir? Başa düşürsünüz ki, humanitar böhran mövcuddur. Avropa Parlamenti isə bu vəziyyətdən danışmağa borçludur. Niyə Avropa Qarabağ və Ermənistanı tərk etməyə məcbur qalan 1 milyon azərbaycanlı haqqında 30 ilə yaxın susub? İndi də Avropa Ermənistanın adından çıxış edir. Sizcə bundan sonra Avropa neytral vasitəçi kimi qala bilərmi? Avropa İttifaqı neytral vasitəçidir. 4-cü Respublikanın Vətəndaş Kodeksi, Vətəndaş Məzmunu fərqli keyfiyyət tələb edir. Bu vətəndaş dağın başından təkər dığırladıb insanları ölüm təhlükəsi ilə üz-üzə qoymaq bahasına baxış sayı ardınca düşməməlidir. Elon Musk nümunəsi var. Bu vətəndaş baxmalıdır ki, yeni dünyanın təfəkkür bələdçisi sosial şəbəkələrdə necə istifadə edir və onun baxış sayı bir saatda niyə 40 milyona yaxın olub? Ona görə ki, o hansısa yola təkər fırlatmır, yerin bütün fəza cisimlərinin fırlanması ilə, hara yönalması ilə məşğuldur. 4-cü Respublikanın vətəndaşı haqq və gücün bu təntənə mənzərələrinin qiymətini bilməlidir. Başa düşməlidir ki, qarşısındakı Arkadi Qukasyan kimdir? Bu odur. Uzun illər azərbaycanlıları qətlə yetirən, əsirlikdə saxlayan hərbi cinayətkar, dövlətimizin, xalqımızın qatı düşməni Qukasyan. Ali baş komandanının, döyüşçüsünün zəhmətinin, qazandığı qələbənin qiymətini, qədrini bilməli olan 4-cü Respublikanın vətəndaşı Bako Sakiyanın əlinin də Qukasyanla can bir, qan bir, terror bir qardaşı olduğunu dərk etməlidir. Onların əlində hələ dünən şıdırğı rəqs edən ayaqlarında minlərlə insanın qanı var. Seriya qatillərindən daha biri olan Arayik Artunyanı həbs edib, haqq divanına çəkməyi bacaran qadir dövlətimizin vətəndaşı artıq öz nənəvi orbitindən çıxmalı, kosmik beynə malik olmalıdır, kəsmik beynə yox.
dərk eləməyi heç vaxt tərgitmək olmaz. Baxın, Azərbaycan həbs elədiyi şəxs cinayəti törətmiş və buna görə məsuliyyəti öz üzərinə götürmüş terrorçudur ki, var. Ev Aysor, Araçin Ankam İmhramanov, Arçaxi, Zinvac Ujeri, Sorabajanım Nerar Terayin, Hamazar Gentovel, Mışeley Jamanakin, Uşeley Jamanakin, Zgüşatsreley Jamanakin, Ganzak Kağakin. Absosum evor mek patmakan Ganzakin, Gencayin, Birovabadin. O ve onun kimi başka katiller Azerbaycan kanunu karşısında cevap verecek. Bizim kandallardadılar. Bizim həbsxanalardadılar. Onlar üçün haqa bizik. Əbədi qürur üçün təkcə bu fakt kifayətdir. Bu həftə müəllim günü idi. Xeyli təbrik paylaşdıq. Amma məni bir təbrik xüsusi təsirləndirdi. Bu məktəbli qızın öz oxuduğu məktəbdə aparıcı kimi müəllimləri təbrik etməsi idi. Balamızın adı həqiqətdir. Salam əziz müəllimlər və eyni zamanda Azərbaycanın gələcək quruculuq işlərində öz bilik və bacarıqları ilə inkişafında böyük rolları olacaq şəxslərin memarları. Bugün sizin gününüzdür. Ancaq gəlin unutmayaq ki, cavan nəsilin rahat şəkildə Azərbaycanımızda yaşaması və təhsil almaqda dünya arasında başı dik durması üçün canlarından, qanlarından keçən şərəfli Azərbaycanlı qadın və kişiləri erməni separatçıları ilə mübarizə aparırdı. Sizlərdən xahişim budur ki, şəhidlərimizi unutmayaq və bir dəqiqəlik sükutla yadınız. Həqiqət bundan ibarətdir. Amma həqiqət həm də ondan ibarətdir ki, şəhidlərimiz, qazilərimiz artıq şagird, tələbə, məzun deyillər. Adətən müəllim sinifə daxil olanda onlar ayağa qalxardılar. Amma indi və əbədi olaraq biz ayağa qalxmalıyıq onlar üçün. Onlar hamımızın yerinə ayağa qalxmışdılar. Söhbətimizin əvvəlindəki yol yadınızdadır. Bax, bu yol onların yoludur. Unudulmamaq, azmamaq yolu. 4-cü Respublikanın müzəffər yolu. Bu yol həm də üzü kosmosadır. Doğrudan da bu qədər şəhid ruhunun cövlan elədiyi ölkənin kosmosunda başqa nə ola bilərdi ki? Təbii ki, planetinə mühtəşəm tədbiri. Mən sizi Azər Kosmosun İdarəyyətinin sədri Samettin Əsədovla müsahibə ilə baş-başa buraxıram. Şəhidlərimizin ruhu şad olsun və biz nəhayət dünyaya kosmik ucalıqdan baxmağımızın bəxtəvərliyini hər bir kəs səviyyəsində başa düşməyə çalışaq. 4-cü Respublikanın vətəndaşından həm də bu tələb olunur. Salamat qalın. Samet müəllim, Astronavtika Kongresi möhtəşəm alındı. Təbrik edirəm. Çox sağ olun. Həqiqətən də çox möhtəşəm bir həftə keçirdik. Çox maraqlı, həyəcanlarla dolu. Qeyd etmək istəyirəm ki, ötən həftə ərzində ölkəmizdə, kongresdə 5400-dən çox insan iştirak elədi. Bu 5400 iştirakçı dünyanın 132 ölkəsindən gəlmişdi. Burada bir xüsusi məqamda vurğulamaq lazımdır. 132 ölkə bu vaxta qədər keçirilən 73 beynəlxalq kongresdən ən öndə olanıdır. Bu bir özünə məxsus rekord oldu. Bakı şəhəri, Bakı kongresi elə bir platform oldu ki, dünyanın ən çox sayda ölkələrindən insanlar məhz bu kongresə gələ bildilər. Sadaladığımız rəqəm çox ciddidir, kifayət qədər ciddidir. Təşkilatçılıqla bağlı necə oldu? Yəni, hər hansı bir çətinlik filan? Bir xüsusi məqamı qeyd edəmək istəyirəm. 2019-cu ildə Bakı şəhəri bu kongres keçirmək üçün namizədlər sırasında olanda biz Singapur, New Delhi və Rio de Janeiro şəhərlərinə qalib gəldik. Bizim qalib gəlməmizdə əsas amillərdən biri məhz Bakı şəhərində mövcud infrastruktur, böyük tədbirlərin keçirilməsi üçün hər bir şəraitin olması idi. Həmin ilə qədər ölkəmizdə keçirilən çoxsaylı möhtəbər tədbirlər bizə imkan verdi ki, biz xüsusi jüriyə Bakı şəhərinin belə həcmdə olan tədbirlərə hazırlığını çox rahatçılıqla izah eləyə bilək. Mən qeyd etmək istəyirəm ki, həmin dövrdə o jüri dünyanın bir çox ölkələrindən olan mütəxəssislərdən ibarət idi və çoxlu suallar verilirdi ki, siz necə hazırlaşacaqsınız, şəhərin ona imkanı varmı? Amma artıq 4 ildən sonra Bakı şəhərində bu tədbirə gələn insanların hər biri Heydər Əliyev mərkəzini memarlıq şedevri kimi vurğulayırlar. Ötən həftə ərzində
bizə bu həm Heydər Əliyev mərkəzi, həm Bakı Konqres mərkəzinin infrastrukturu, bu binaların memarlıq üslubu ilə bağlı o qədər çoxlu təşəkkür sözləri eşitmişik ki, hətta gələn qonaqlar Bakı Konqres mərkəzinin binasını kosmik gəmiyə belə oxşadırdılar. Yəni bütün bu gözəl qurulmuş infrastruktur sözsüz ki, mən əminəm ki, imkan verəcək ki, ölkəmizdə bundan sonra da çox salih mötəbər turnirlər keçirilmiş olsun. Bunun yanında siz təşkilatçılıqla bağlı sual verdiniz. Burada qeyd etmək lazımdır ki, hələ ötən ilin əvvəlində Cənab Prezident tərəfindən tədbirə hazırlıq işlərinin səmərəli və koordinasiyalı şəkildə aparılması üçün xüsusi təşkilat komitəsi yaradılmışdı. Təşkilat komitəsinə Cənab Başnazir rəhbərlik edirdi. Ötən müddət ərzində Təşkilat komitəsinin bir neçə görüşləri keçirildi. Təşkilat komitəsində ölkəmizdə fəaliyyət göstərən bir çox mərkəzi icra hakimiyyəti orqanları, o cümlədən dövlət müəssisələri də var idi. Biz həmin bu qurumların mütəxəssislərindən ibarət çoxsaylı işçi qrupları yaratdıq və müxtəlif koordinasiya görüşləri keçirərək tədbirə hazırlığımızı ən yüksək səviyyədə apara bildik və mən xüsusi də qeyd etmək istəyirəm ki, Təşkilat komitəsinin üzvlərinin, Təşkilat komitəsinin rəhbər şəxslərinin və Cənab Başnazirin xüsusi diqqəti, qayğısı olmasaydı, sözsüz ki, biz bu tədbiri bu yüksək səviyyədə keçirməyimiz çox çətin olardı. Qeydiyyatda alınmış subyektlər, əslində bu sualın özü artıq kifayət qədər möhtəşəm səslənir. Çünki bu sualın cavablarından biri heç şübhəsiz ki, Elon Musk olacaq. Məsələn, 21-ci əsrin ən fenomenal adlarından biridir də. Elə bundan itələnərək soruşmaq istəyirəm. Ən nüfuzlu subyektlərin adlarını çəkməyinizi xahiş eləsəm. Haqlısınız. Birinci, cənab Elon Musk'ın adını çəkmək yerinə düşər. Elon Musk'ın özünün Bakı Konqresində onlayn iştirak etmək qərarı bir çox insanları həvəsləndirdi və xüsusi rəğbətlə qarşılandı. Amma bunun yanında sözsüz ki, bir neçə beynəlxalq təşkilatların da rəhbər şəxsləri Bakı Konqresində iştirak edirdi. ICESCO-nun rəhbəri, o cümlədən BMT-nin kosmik məsələlərlə məşğul olan xüsusi qurumunun rəhbər şəxsləri də var idi. Digər mötəbər şəxslərdən söz açdıqda isə, ümumilikdə hal-hazırda dünyada kosmos sahəsində 7 əsas qlobal gücün olduğu nəzərdə tutulur. Bu ölkələr Amerika, Kanada, Avropa ölkələri hamısı Avropa Kosmik Agentliyində cəmləşirlər. Rusiya, Hindistan, Çin və Yaponiyadır. Bax, bu 7 qlobal güc bu ölkələrin kosmik agentliklərinin rəhbər şəxsləri timsalında Azərbaycanda konqresdə iştirak etmişdilər. Rusiya, Yaponiya, Hindistanın kosmik agentliklərinin rəhbərləri, Avropa Kosmik Agentliyi, Amerika Kosmik Agentliyi, NASA-nın isə mavin səviyyəsində Bakı Konqresində müxtəlif plenarlarda iştirak etdilər, öz ölkələrinin kosmosla bağlı nailiyyətlərini və planlarını bildirdilər. Paralel olaraq da kosmik, aerokosmik sənayenin aparıcı beynəlxalq nümayəndələri, aerokosmik şirkətlər, korporasiyaların prezident və vice-prezident səviyyələrində şəxsləri Bakı şəhərinə təşrif buyurmuşdular. Bu qədər qonaq gəlmişdi ölkəmizə. Onların xərcini kim ödəyirdi və söhbət təxminən hansı məbləğdən gedir? Mən burada xüsusilə qeyd etmək istəyirəm ki, Beynəlxalq Astronavtika Konqresi həm də biznes tədbir kimi nəzərdə tutulur. Nə təşkilatçı tərəf, nə federasiya, heç kim, heç kimin pulunu, xərcini ödəmir. Bu çox vacib məsələdir. Mən istəyirəm, bizim izləyicilərimiz də bunu bilmiş olsunlar. Bu tədbirdə iştirakla bağlı, bu tədbirə gələn şəxslərin hər biri bütün xərclərini özləri çəkirlər. Yəni, yerli təşkilatçı olaraq Azərbaycan tərəfi qətiyyən heç kimin xərcini ödəməyibdir. 5000-dən çox insan özləri öz xərclərini ödəyərək Azərbaycana gəlmişdilər. Bir məsələni də xüsusi diqqətinizə çatdırmaq istəyirəm. Bir neçə il bundan öncə Beynəlxalq Konqresə namizad olan ölkələrdən biri belə bir xüsusi təşəbbüslə çıxış etmişdi ki, mən öz ölkəmə gələn 1000 şəxsin xərclərini ödəməyə hazıram.
Təbii ki, qalib olmadı, federasiyona imkan vermədi. Çünki bu çox mənfi bir president yarada bilərdi. Bu tədbir hər il keçirilir və federasiya da istəmir ki, kimsə kiminsə xərcini ödəmiş olsun. Yəni bir daha sözümü təkrarlayıram. Ölkəyə gələn 5400 insanın hər biri özləri öz xərclərini ödəmişdilər. Tədbirdə iştirak amma hamı üçün əlçatan deyildi də. Elə sizin dillə desək, qiymətlərin kosmik həddi nənə izah olunur? Astronafika Kongresi hər il keçirilir. Bu il Bakı şəhərindən sonra Milan şəhəri İtaliyada gələn il kongres keçiriləcək. Növbəti il hansı şəhərdə tədbir keçiriləcəksə, o tədbirin ev sahibləri bir il öncədən tədbirin iştirak haqlarını Bakı şəhərində artıq bu baş tutdu, baş assambleya görüşündə təsdiq elətdirdilər. Milan şəhərində keçirilən tədbirin qiymətləri Bakı şəhərində keçirilmiş artıq tədbirin qiymətlərindən təxminən 10-15% artırdılar. Biz Bakı şəhərində keçirilən tədbirin qiymətlərini isə 2022-ci ildə Parisdə keçirilən baş assambleya iclasında təsdiq etmişdik. Mən burada da istəyirəm bir məsələni qeyd edeyim. Bakı tədbirinin qiymətləri Parisin qiymətləri ilə tam eyni idi. Qətiyyən bizə imkan verilmədi ki, qiymətləri aşağı salaq. Bizdən gözlənilirdi ki, biz Parisdən fərqli olaraq qiyməti hər il 5-10% dediyim kimi artıraq. Bizim Azərbaycan tərəfi olaraq edə bildiyimiz yalnız o oldu ki, biz bütün federasiyanın o vitse prezidentlər və büro üzvlərindən xahiş etdik ki, heç olmasa Bakı tədbirinin qiymətləri bir il əvvəlki tədbirin qiymətləri həcmində olsun. Yəni bizim edə bildiyimiz maksimum bu oldu. Amma istənilən halda bir daha deyirəm, ildən ilə bu tədbirin qiymətləri artmaq tendensiyasını göstərir. Və yəni maksimum eləyə biləcəyimiz qiyməti sabit saxlamaq oldu. Sizinlə danışıram və bir növ özümü Davos mühitin içində hiss edirəm. Mənə gəlir ki, elə apardığımız söhbətdə dünyaya təklif olunan Davos təfəkkürünün tərkib hissəsidir. Belə bir sual da vermək istəyirəm sizə ki, Azərbaycan üçün, dünya üçün Astronaftika Kongresinin əhəmiyyəti nədən ibarət olacaq? Çünki suallar çoxdur əslində. Amma ən vacib sual təbii ki, budur. Haqlısınız. Ümumiyyətlə, hesab edirəm, qeyd etmək lazımdır ki, 1973-cü ildə ölkəmizdə bu kongresin keçirilməsi Azərbaycanda kosmik sənayenin yaranmasının əsasını qoymuş oldu. Biz hesab edirik ki, növbəti 50 ildən sonra bu kongresin keçirilməsi ölkəmizdə kosmik sənayenin inkişafında bir xüsusi əhəmiyyətə malik olacaqdır. Ölkəmizə bu kongresin faydalarını 3 amil ətrafında cəmləmək mümkündür. Mən düşünürəm, bunlardan ən vacibi, ən birincisi, kongresin keçirilməsi Azərbaycanda xalqımızın, ölkənin əhalisi arasında kosmik sahəyə olan marağın artırılmasına xidmət etməsidir. Gənclərimizin, tələbələrin, hətta şagirdlərin kosmosla bağlı maraqlanması, bu sahənin bağlı öz gələcək kariyerlarını bu sahədə görməsi, hesab edirəm, üzümüzə gələn illərdə ölkəmizin, xalqımızın qüdrətinə daha böyük bir güclər qatacaqdır. İkinci amili mən hesab edirəm, daha çox bizim beynəlxalq əməkdaşlıq kontekstində baxmaq vacibdir. Misal üçün, ötən həftə ərzində Azərbaycan Kosmik Agentliyi olaraq biz dünyanın bir sıra ölkələrinin kosmik agentlikləri ilə əməkdaşlıq sazişləri imzaladıq. Kosmos elə bir sahədir ki, əlahiddə bu sahədə böyük bir nailiyyətlər əldə etmək qeyri-mümkündür. Bütün təşəbbüslər, kosmik proqramlar bir neçə və yaxud çoxsaylı dövlətlərin birgə səyləri vasitəsilə baş tutur və o kontekstdə Bakıda keçirilən kongresdə mən sizə deyərdim ki, Braziliyadan tutmuş Çinə qədər biz qlobusun ətrafında bütün dövlətlərlə həm çoxsaylı görüşlər keçirdik, həm əməkdaşlıqla bağlı müxtəlif sazişlər imzaladıq və ümumilikdə yəni Bakı Kongresi Azərbaycanın kosmik sənayesinin inkişafının növbəti bir əhəmiyyətli səhifəsi olacağına əminliyimi bildirmək istəyirəm. Sonuncu, üçüncü amili isə biz düşünürük ki, ölkəmizə hal-hazırda 5000 dediyim kimi 400-ə yaxın insan gəldi. Və statistika göstərir ki, ölkəmizə təşrif buyuran
qonaqların təxminən yarısı gənclərdir. Bu gənclər dünyanın müxtəlif böyük universitetlərində aerokosmik sahə üzrə təhsil alan gənclərdir. Potensiallı, bacarıqlı, çox savadlı gənclərdir. Dünyanın 100-dən çox ölkəsindən olan gənclər. Hansı ki, bu gənclər yaxın 15-20 ildə dünyanın aerokosmik sənayesini idarə edən gənclər olacaqlar. O gənclər Bakıya gəlib ölkəmizi tanıdılar. Ölkəmizlə bağlı mədəniyyətimizi, yeri gələndə mətbəximizi, şəhərimizin gözəl infrastrukturunu gördülər. Və o gənclərdə ölkəmiz haqqında daha düzgün, dolğun bir təəssürat formalaşdı. Mən əminəm ki, Bakı Konqresi həmin gənclərdə çox xoşa gələn bir yaddaş kimi qalacaqdır. Amma bunun yanında bundan daha əhəmiyyətli odur ki, həmin bax bu dediyim gənclər bizim ölkəmizin müxtəlif universitetlərindən olan gənclərlə bax bu tədbir məkanında oturdular, görüşdülər, danışdılar, dostluqlar yarandı. Və mən əminəm ki, burada qoyulan o gənclərin münasibətləri, dostluqları növbəti illər ərzində ölkəmizə çox-çox böyük daha da faydalar gətirəcəkdir. Samet müəllim, deməli konqres keçirilib 2023-cü ildə. Bu Heydər Əliyev idi. Bu Heydər Əliyevin 100 illiyinin düşdüyü, təsadüf elədiyi yubileyi idi. Və eyni zamanda konqres keçirilir 50 il bundan qabaqki tarixin yuvarlaq qeyd olunması ilə. Və Heydər Əliyev ilə İlham Əliyevin şəkillərinin kosmosda olduğu faktı da buraya əlavə edir. Heç şübhəsiz ki, bütün bunlar təsadüf deyil. Eyni zamanda Azərbaycanın ərazi bütövlüyü təmin olunmuşdu. Dövlət süvereni də tam təmin olundu və bu tədbir artıq bir mənalı şəkildə müstəqil, bir mənalı şəkildə süveren ölkənin həm yerini, həm də göyünü hat elədi. Haqlısınız. 2019-cu ildə Bakı Konqresinin seçilməsi zamanı, mən sizə maraqlı bir faktı da qeyd edeyim. Hər il 3 il sonraki konqres hansı şəhərdə keçiriləcək, o seçilir. 2019-cu ildə seçkilər zamanı Bakı şəhəri 2022-ci ilə təsadüf edirdi. Hələ o vaxtı biz çox canfəşanlıq göstərəndə bizə deyirdilər ki, niyə tələsirsiniz, siz 2023-cü ilə namizədlik verərsiniz. Bizi rəqiblərimizin tərəfini tutan şəxslər tərəfindən belə bizə belə deyək, yanaşıb bunları bildirirdilər. Axı 49 il sizin nəyinizə lazım? Gəlin 50 ilə salın, daha maraqlı olsun. Qoyun Singapur olsun, qoyun Rio de Janeiro olsun. Ancaq daxili bir hissiyat mənə elə gəlir ki, bizi apardı bu istiqamət. Və üstündən bir müddət keçəndən sonra COVID pandemiyasının baş verməsi əslində avtomatik olaraq 22-ni 23-ə çevirdi. Və nəticə itibarilən siz dediyiniz kimi ətrafımızda çoxlu təsadüflər baş verir. Halbuki bu təsadüflərin çox vacib qanuna uyğunluqların nəticəsi olduğunu görə bilməyimiz hesab edirəm vacibdir. Bir məsələni də qeyd eləmək istəyirəm. Bakı Konqresində 2026-cı ilin konqresinin hansı şəhərdə, hansı ölkədə olacağı seçildi. Burada da bir əlamətlər tarix hesab edirəm baş tutdu. Belə ki, bizim qardaş ölkəmiz Türkiyə tarixində birinci dəfə olaraq bu konqresi keçirtmək şansını qazandı və 1923-cü ildən bu tərəfə Türk Cumhuriyyətinin 100 illiyi ilində Türk xalqı üçün çox böyük bir hədiyyə oldu və bu kontekstdə də öz adımdan Türk həmkarlarımızı da təbrik eləmək istəyirəm. 2026-cı ildə Antalya şəhəri konqresi keçirəcəkdir. Bir millət, iki dövlət, bir kosmos. Təxminən bu fəlsəfə işləyir. Yeri gəlmişkən, mən istərdim ki, burada biz Prezident İlham Əliyevin çox strateji çıxışını şərh eləməyə cəhd göstərək. Çünki bu çıxışda yeni dünyanın, yeni reallıqların nəyə istinad etməli olması da öz əksini tapırdı. Tamamilə haqlısınız. Ümumiyyətlə, Cənab Prezidentin bizim tədbirin açılış mərasimində iştirak etməsi tədbirin nüfuzuna xüsusi bir nüfuz qatdı deyə bilərəm. Cənab Prezident öz çıxışında bugünkü gündəliyimizin sülh, regionda sülh, əminəmanlıq və əməkdaşlıqla bağlı olduğunu vurğuladı. Kosmik sahədə
həmişə sülhlə bağlı olan bir sahə olmuşdur. O kontekstdə mən hesab edirəm ki, çox vacib məsələlər qaldırıldı. Hətta bir məsələni də istəyirəm sizə bildirim. Tədbirin açış mərasimi bitəndən sonra həm mənə, həm bizim həmkarlarımıza çoxsaylı insanlar yaxınlaşıb, Cənab Prezidentin çıxışınla bağlı çox razılıqlarını bildirdilər. Bir çox suallara cavabların verildiyini bildirdilər. Paralel olaraq səlis ingiliscə danışması və heç nə oxumadan danışmasından bir növ heyrətlənmiş olduqlarını bizə bildirirdilər. Ümumiyyətlə, kosmik sahə, bayaq dediyim kimi, həmişə sülhlə, əməkdaşlıqla bağlıdır. Hətta Sovet Rusiyası və Qərb arasında soyuq müharibə dövründə də belə kosmik sahədə əməkdaşlıqlar var idi. Günü bu günü regionda olan problemləri, böyük hadisələri, siyasi məsələləri nəzərə alsaq, hətta indi də belə Rus kosmonavtının Amerikan raketi vasitəsi də beynəlxalq kosmik stansiyaya çıxmağı bir daha göstərir ki, kosmos, kosmik fəaliyyət yer kürəsində olan siyasi çaxnaşmalardan daha yüksək məqamlara, məramlara xidmət etməlidir. Məhz Cənab Prezident də bu məsələləri vurğulayaraq tədbirin gedişatına öz uğurlarını arzuladı ki, bu da bütün iştirakçıların rəğbəti ilə qarşılandı. Samet müəllim, danışdıqca paralellər aparıram beynimdə. Məsələn, biz bugünlər möhtəşəm bir kosmos həftəsi yaşadıq. Bizə verilən mesajlar, bizim verdiyimiz mesajlar, planetar mesajları idi. Bayaq Davosun adını çəkmədim. Bizdə toplanan insanların zəkası bəşəriyyətin inkişafa çağırır, bəşəriyyətin gələcəyini aparır. Elon Musk'ın çıxışı da daha təsir edici gələcəyin anonsuydu, müəyyən mənada ona necək edirik. İndi mənim sualım təbii ki, Elon Musk'ın çıxışından rəylə gələn detallar barədə olacaq. Amma eyni zamanda yadıma düşür ki, biz bu işləri görərkən Ermənistanın baş naziri Granatada sponsorlarından pul istəyirdi, yardım istəyirdi, kömək istəyirdi və biz bu ölkənin gözümüzün qabağında necə çöktüyünü, necə alçaldığını müşahidə edirik. Yəni, kosmosdan baxır və kosmosa baxır Azərbaycan, qarşı tərəf hara baxır, artıq onu dedik. Bu baxımdan necə düşünürsünüz? Elon Musk'ın çıxışı, Prezident İlham Əliyevin çıxışı, dünyanı, gələcəyi hansı, qısa da olsa, hansı istiqamətlərə köklüyür və nəzər alsaq ki, artıq yeni reallıqlardır dünyada. Tamamilə yeni reallıqlardır. Bizim era əslində indi başlayır. Tam haqlısınız. Əslində, kosmos özlüyündə gələcəklə bağlı olan bir sahədir, fəaliyyətdir. Və bayaq dediyim kimi, həm də əməkdaşlıqla bağlı olan bir fəaliyyətdir. O inteqrasiya mövzularına toxunduqda, ötən həftə ərzində Bakıda bunun sayını dəqiq müəyyənləşdirmək çətin olsa da, təxmini hesablamalarımıza görə 100-dən çox əməkdaşlıq sazişləri imzalanıbdır. Yəni, müxtəlif ölkələr, müxtəlif kosmik agentliklər bir-biri ilə məhz o gələcəyə baxan, gələcəyə irəliyə doğru fəaliyyətlərini səciyyələndirən, o cümlədən sülh əminəmanlıq, o cümlədən də əməkdaşlığı nəzərdə tutan yanaşmaları ortaya qoyublar. Yəni, bu kontekstdə bir daha dediklərinizlə öz razılığımı bildirmək istəyirəm ki, cənab Elon Musk'ın qarşısında qoyduğu hədəflər, planlar, ölkəmizin özünün məsələlərə baxışı, yanaşması tamamilə gələcəyə doğru inkişafı özündə səziyyələndirən və daha gözəl, daha sabit, əmnaman həyatı özündə səziyyələndirən bir xarakterlərdir. Və bir daha bu kongresdə bütün bu mövzular ətrafında müzakirələr məkanı oldu. Dünya bugün qlobal streslər içindədir. Su stresi yaşayır, hava stresi yaşayır. Biz bilmirik sabahları hansı növbəti kataklizmdən üzvə olacaq. Yer titrəmələri, zəlzələrin həm tezliyi artıb, həm dağıdıcı qüvvələri artıb. Belə bir vaxtda yəqin ki, Astronautika Kongresinin dünyaya verə biləcəyi hansı reseptlər olacaq? Əlbəttə, sizin vurğuladığınız mövzular Birləşmiş Millətlər Təşkilatının davamlı inkişaf hədəflərində də, 17 davamlı inkişaf hədəflərində öz əksini tapan mövzulardır. Bakı Kongresinin keçirilən plenar və
müxtəlif forum və sessiyalarında məhz bu mövzular çox detallı və ətraflı şəkildə müzakirə olundu. Xüsusilə vurğulamaq istəyirəm ki, kosmik fəaliyyət elə bir sahələrdəndir ki, o davamlı inkişaf hədəflərinin demək olar ki, hər birinə bir az az, bir az çox birbaşa və yaxud dolayı olmaqla təsir edir. İqlim dəyişikliklərinin mənfi nəticələrinin aradan qaldırılmasından tutmuş, hətta bir sıra regionlarda kasıblığın aradan qaldırılmasına qədər kosmos əhəmiyyətli rol oynayır. Amma Bakı Konqresində həm də çox maraqlı bir yeni təşəbbüs də səsləndi. Bilməmiş deyilsiniz, son illər kosmosa həddindən artıq çox kosmik obyektlər buraxılır. Bu obyektlər yerin yaxın ətrafında çirklənmə dediyimiz çirklənmə hadisələrinə səbəb olur və bu obyektlərin bir-birindən toqquşması riski əhəmiyyətli dərəcədə artmış olur. Bu kontekstdə artıq Bakı Konqresində belə bir təşəbbüs qeyd olundu ki, bəlkə də yaxın illərdə BMT növbəti 18-ci inkişaf hədəfini nəzərə almalıdır. Kosmosda davamlılıq adı altında ki, bu sahədə tənzimləyici qurumlar beynəlxalq səviyyədə öz fəaliyyətlərini aktivləşdirmiş olsunlar. Kosmosa obyekt göndərən raket vasitəsilə peyklər, kiçikli, böyüklü, müxtəlif obyektlər göndərən qurumlar öz məsuliyyətlərini başa düşmüş olsunlar. Yəni, inanıram ki, bu kifayət qədər əhəmiyyətlidir, çünki inkişaf etməkdə olan ölkələrin kosmik agentlikləri bir mənalı şəkildə bu təşəbbüsü dəstəklədiklərini bildirdilər. Samet müəllim, bəs Konqresin Azərkosmosun fəaliyyətinə hansısa bir təsir olacaqmı? Tutaq ki, bizim yeni peykimiz yaranacaqmı? Bəli, yeni peykimiz olacaq. Biz yeni peyk layihəsinə bir az daha əvvəlcədən başlamışdıq. Ara sıra mətbuatda da bununla bağlı müxtəlif məlumatlar sızırdı. Onu vurğulamaq istəyirəm ki, Konqresin birinci günü Azərkosmos ilə İsrailin İsrail Aerospace Industries şirkəti arasında xüsusi əməkdaşlıq sazişi imzalandı. Bu əməkdaşlıq sazişi ölkəmizin AzerSky müşahidə peyki fəaliyyətinin yeni mərhələsində qədəm qoyduq. O kontekstdə ki, AzerSky 2 adı altında yeni bir layihəyə start verdik. Üzümüzə gələn illərdə, lap daha dəqiq desək, 2026 və 2028-ci illərdə Azərbaycan dövləti 2 yeni peyki orbitə buraxacaqdır. Bu peyklər çox yüksək ayırd etməli optik kameraya malik olacaqdır. Bunun yanında isə əməkdaşlıq həmçinin ölkəmizdə peyklərin hazırlanması və yığılması mərkəzi, o cümlədən Azərkosmosa İsrail Aerospace Industries şirkətinin bu vaxta qədər əldə etmiş olduğu bilik, təcrübə və innovasiyanın ötürülməsini də ehtiva edir. 93-cü il yadıma salıram, elə bu vaxtlar idi. Bəlkə də biraz əvvəl olardı. Biz bu qaçqınların, köçkünlərin yerləşdiyi qaçqın şəhərciklərinə gedirdik və onların yaşadığı çadırlara daxil olurdu. İndi isə biz kosmosdan danışırıq. Çadırdan kosmosa və təbii ki, mənim sualım indi olacaq, Azərbaycan xalqının, Azərbaycan mənəviyyatının, Azərbaycan təfəkkürünün, təbii ki, Azərbaycan dövlətinin kosmosa inteqrasiyası baxımına. Nəzərə alaq ki, son zamanlarda inteqrasiyadan biz danışırıq, reinteqrasiya Qarabağdakı ermənilərin Azərbaycan cəmiyyətinin inteqrasiyası. Amma böyük mənada böyük inteqrasiya da var. Əlbəttə, mən bayaq dediyim kimi, hazır ki, dönəmdə dünyada 7 böyük kosmik mərkəz fəaliyyət göstərir. Lakin bunların yanında nisbətən kiçik, amma kosmosda öz sözünü deməyə can atan, aktivlik nümayiş etdirən dövlətlər də az deyil. Bunlardan biri bizim yaxın qonşuluğumuzda olan Birləşmiş Ərəb Əmirliklərdir, hansı ki, Ay və Mars missiyaları barəsində düşünür. Cənubi Koreya, Braziliya, müxtəlif ölkələr var ki, öz sözünü deməyə çalışırlar, əməkdaşlıqlar qurmağa çalışırlar. Mən sizə əmin etmək istəyirəm ki, artıq Bakı Konqresindən sonra Azərbaycan da öz sözünü deyən ölkələrdən birinə çevrildi. Sözsüz ki, biz 2013-cü ildə öz peykimizi orbitə buraxmaqla kosmik klubun üzvünə çevrilmişdik.
Artıq ölkəmizdə kongresin keçirilməsiylə hesab etmək olar ki, Azərbaycan Kosmik Klubun ən aktiv üzvlərindən birinə çevrilmişdir. Və artıq o böyük ölkələrdən savayı, kosmosda məşğul olan, kosmosda aktivlik göstərən hansı ölkələr var düşünüləndə, bunlardan biri bir mənalı şəkildə Azərbaycan olacaqdır. Və bu kontekstdə bir daha vurğulamaq istəyirəm ki, biz dünyanın bir çox ölkələri ilə Bakı Kongresində, hətta mən onu da deyərdim ki, o ölkələrin özləri bizimlə əməkdaşlıq sazişi imzalamaq istədilər. Misal üçün, Cənubi Afrika Respublikasının Kosmik Agentliyi özü uzun müddətdir ki, can atırdı ki, bizimlə bu fəaliyyət sahəsində əməkdaşlıq qursun. Yəni, əməkdaşlıqlar imzaladıq və bu inteqrasiyalar vasitəsilə hesab edirəm ki, inkişaf etməkdə olan dövlətlər öz niyyətlərini, birgə səylərini ortaya qoyaraq, kosmosda yaxın gələcəkdə əhəmiyyətli sözlər deyə biləcəklər. Yeni bacarıqlar sistemi gəlir, yeni anlayışlar gəlir. Məsələn, mən burada özümə bəzilərini qeyd eləmişəm. Kosmik nəsil, bunu başa düşmək olar. Yəqin ki, bu kosmik dövrdə formalaşan nəsildir. Kosmos hüququ, kosmik təhsil şurası. Razılaşın ki, bunların hər biri adamdan xüsusi beyin gimnastikası tələb eləyir. Haqlısınız. Ümumiyyətlə, belə bir şey qeyd eləmək istəyirəm ki, Beynəlxalq Astronomika Kongresi il ərzində kosmos sahəsində keçirilən ən böyük tədbir olduğu üçün kosmosa müxtəlif sahələrdən öyrənən, tədqiqat aparan müxtəlif digər nisbətən xırda təşkilatlar öz tədbirlərini çalışırlar Astronomika Kongresi həftəsi ərəfəsində eləsinlər. Yəni, kongres başlanmamışdan bir neçə gün öncədən müxtəlif o bayaq adlarını sadaladığınız qurumların, təşkilatların tədbirləri də başlayır. Bir konteksti də qeyd etmək lazımdır ki, uzun illər kosmos nisbətən konservativ sahə kimi hiss olunurdu, nəzərdə tutulurdu və kosmosla məşğul olan insanlar adətən orta yaşdan yuxarı olan insanlar olurdu. Beynəlxalq Astronomika Federasiyasının əsas fəaliyyət istiqamətlərindən biri də gənclərin kosmosla aktiv məşğul olmağını təmin etmək üçün fəaliyyətlər təşkil edirdi. Məhz kosmik nəsil adı verilən şəxslər də dünyanın bütün böyük universitetlərində aerokosmik sahədə təhsil alan gənclərin xüsusi bir platformasıdır. Sentyabr ayının 28-i, yəni ötən həftənin 4-cü günü Bakı şəhərində 150-dən çox tələbənin, xarici tələbənin iştirakı ilə Kosmik Nəsil Məşvərət Şurası adı altında bir tədbir keçirildi və burada da çox əlamətlər bir faktorundan ibarətdir ki, 150 xarici tələbənlə birlikdə 60-a yaxın Azərbaycanlı da həmin o tədbirdə iştirak elədi. Bayaq dediyimi bir daha təkrarlamaq istəyirəm ki, mən çox inanıram ki, bu tələbələrin bir-biri ilə ünsiyyəti gələcəkdə çox böyük işlərə imza atmağa bir səbəb olacaqdır. Digər tərəfdən, kosmik hüquqla bağlı vurguladınız. Bu məsələ də kifayət qədər vacibdir. Bir çox universitetlərdə beynəlxalq kosmos hüququ ilə bağlı ciddi elmi tədqiqat işləri və o cümlədən də tədris həyata keçirilir. Kosmos nisbətən yeni sahə olduğu üçün hüququ müxtəlif aspektləri burada hələ də tam öz təşəkkülünü tapmamış hesab olunur. Və məhz kosmik hüquqla bağlı kongres ətrafında çoxsaylı müzakirələr həyata keçirilir. Bu hüquq mövzuları dedikdə bayaq vurğuladığım kosmosun zibillənməməsi üçün görülən fəaliyyətlər, bunun tənzimlənməsi və o cümlədən də digər müxtəlif aspektlər, sertifikatlaşdırma, uyğunlaşdırma tipli tədbirlərdir. Mən vurğulamaq istəyirəm ki, bu il Azərbaycanda kosmik fəaliyyət haqqında qanun qəbul olunmuşdur və kongres çərçivəsində Azərbaycan kosmik fəaliyyət haqqında qanunun ətrafında da bizim hüquqşünaslar tərəfindən müxtəlif müzakirələr aparıldı. Bizim qanunun kifayət qədər dolğun və hər tərəfli yazılmış olduğu vurğulandı. O cümlədən də bütün beynəlxalq standartların o qanunda əks tapmış olduğu, belə deyək, artıq bir daha təsdiqlənmiş oldu. Bu kontekstdə də artıq Azərbaycan kosmik fəaliyyət sahəsində uğurlara imza atmaq üçün bütün şəraitə, bütün imkanlara malik olduğunu bir daha göstərir. Zəhmət olmasa, Bakı Kongresi kosmik sahədən olan 22 şirkətin əldə elədiyi sponsorluq paketinin sayına görə rekord həddə çatmışdı. Sponsorluq paketinin satış üzrə Avstraliya, Almaniya, Amerika Birləşmiş Ştatları, Birləşmiş Ərəb Əmirlikləri və Fransada keçirilən kongresləri geridə qoyduq.
deyə bilərik, yaxşı qazandıq. Məncə artıq bunu deyə bilərik. Bayaq qeyd etdiyim kimi, Astronavtika Kongresi həm də biznes tədbir kimi də nəzərdə tutulur. Hər il növbəti 3-cü il hansı ölkədə kongres keçirilməsilə bağlı bir yarışma təşkil olunur və bu kongresin keçirilməsinə namizədlərin o yarışmada o xüsusi səyi və s. həm də onu göstərməyə bir əsas verir ki, onlar necə istəyirlər ki, bu kongres ölkədə keçirsin. Təbii ki, burada Azərbaycan dövləti olaraq biz bu tədbiri 2019-cu ildə udanda maddi marağı öz qarşımızda hədəf qoymamışdır. Kosmik Agentliyi olaraq biz bunun qeyri-maddi faydalarını daha əhəmiyyətli hesab edirdik. Amma bunu da qeyd eləmək çox vacibdir hesab edirəm. Kongres keçirilən yerli tərəfdaş federasiya ilə xüsusi bir müqavilə imzalayır. Müqaviləyə əsasən tədbirin keçirilməsindən bayaq sadaladığınız sponsorluq, qeydiyyat haqları və s. istiqamətlərdə əldə olunan gəlirlər təxminən yarı-yarı federasiya və yerli təşkilatçı arasında bölünür. Lakin bayaq qeyd etdiyim kimi ölkəmizə gələn şəxslərin öz xərclərini, özlərinin ödəməsini nəzərə alsaq, bunlar avia biletlərin xərci, mehmanxana xərcləri, Bakı şəhərində olduqları müddətdə nəqliyyat, istirahət, əyləncə və yaxud yemək xərclərini nəzərə alsaq. Paralel olaraq siz bizim sərgi pavilyonunu bilirsiniz. Sərgi pavilyonunda dünyanın 30 ölkəsinin 150 şirkəti iştirak edirdi. Bu şirkətlər öz sərgi stendlərinin tikilməsi üçün Azərbaycanlı stend tikintisi şirkətləri ilə müqavilələr imzalamışlar. Yəni, bütün bu pul dediklərimi nəzərə alsaq, Azərkosmosun gəlirlərini və o cümlədən bir turistin ölkəmizdə orta statistik xərcini də təxmini hesablasaq, ilkin hesablamalarımıza görə bu bir həftə ərzində Azərbaycan iqtisadiyyatı 20-25 milyon manat həcmində gəlir əldə etmişdir. Amma bir daha vurğulamaq istəyirəm, yəni biz bu kongresin ölkəmizə əhəmiyyətini maddidən daha çox qeyri-maddi faydalarda təbii ki görürük. Samet müəllim, qonaqlar çox idi. Bir nəfər xüsusilə məndə maraq doğurdu, bu İsrail yazıçısıdır, Harari. Nə üçün o dəvət olunmuşdu? Niyə məhz o? Yuval Harari İsrail yazısı və tarixçi olaraq son illərin ən məşhur şəxslərindən birinə çevrilibdir, bunu bilirsiniz. Onun yazmış olduğu Sapiens, Homo Deus və 21-ci əsr 21 məsləhət kitabları dünyada 45 milyon nüsxədən çox satılıbdır. O, baş vermiş hadisələrə sistemli yanaşması ilə bir çox oxuyucuların xüsusi rəğbətini qazanmış, amma paralel olaraq gələcəklə bağlı çox saylı fikir, ideya qoya bilən bir insana çevrilmişdir. Ələ xüsusda süni intellektlə bağlı müxtəlif çağırışların mənbəsindən biridir. Yəni, bu kontekstdə bayaq dediyimiz kimi kosmik fəaliyyət sahəsi özü gələcəyə yönəlmiş bir fəaliyyətdir. Digər tərəfdən isə Yuval Harari gələcəklə bağlı fikirlərini bax, ortaya qoyaraq kongresin açılış mərasimində süni intellekt, süni zəka dövründə insanlığın kosmik fəaliyyət sahəsində rolu, fəaliyyəti nədən ibarət olmalıdır başlığı altında bir xüsusi məruzə ilə çıxış etmişdi. Hesab edirəm, onun çıxışından sonra tamaşaçıların əl çalması, xüsusi belə bir əl çalması artıq onların o çıxışı xüsusi rəğbətlə qarşılamasının göstəricisi oldu. Amma burada bir məqamı da qeyd eləmək istəyirəm. Yuval Harari'nin Bakıya səfəri zamanı biz təkcə onu ancaq bu kongresdə iştirakı ilə kifayətlənmədik. Ondan bir gün öncə Dənizkənarı Milli Parkda Daş Sanlanma Müzeyində onun Azərbaycanlı oxuyucuları ilə ayrıca bir görüşünü də təşkil etmişdik. Həmin görüşdə gənclərlə yanaşı, dövlət xadimləri, ictimai insanlar da çox aktiv iştirak edədilər. Hətta mən deyərdim, sualları ilə Harari'ni yordular. Amma sabahsı gün Harari və onun komandası Azərbaycana səfərlərindən çox məmnun olduqlarını bildirmişdi. Təşəkkür edirəm sizə. Baxmayaraq ki, hədən artıq gərgin bir iş həftəsi yaşadınız, bir kosmik həftə yaşadı hamımız. Və mən düşünürəm ki,
Müslüman dünyası için çok, xüsusiyle Müslüman dünyası için çok büyük ehemmiyyete malik bir hadise baş verdi. Yani biz başa düşeceğiz ki ay yalnız bakıp salavat çevirmek için değil, yani göğe bakıp yalnız dua eləmək və kifayetlenmek olmaz. Ve bu bir Azerbaycan felsefesidir, hansının ki müellifi de İlham Əliyevdir. Ben teşekkür ederim size. Minnettarım. Çok sağ olun. Ben de teşekkür ederim. Vaxt ayırdığınız için bize bu kongresle bağlı baş veren hadiseleri tamaşasız kütləsinə çatdırmağa şərait yaratdığınız için minnettarlığımızı bildiririk.